بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، keçən dəfəki dərsimizdə orucu pozan amillərdən danışdıq və qeyd elədik ki, alimlərin üzərində ittifaq elədiyi orucu pozan amillər 6-dır. Bunlardan birincisi, cinsi əlaqəyə girmək. İkincisi, insandan bilərəkdən, yəni özü səbəb olmaqla məninin ifraz olunması. Üçüncüsü, yeyib içmək. Dördüncüsü, yeyib içməyin hökmündə olan şeylər, qidalandırıcı iynə və s. Beşincisi, özünü qusturmaq, qəsdcə qusturmaq. Altıncısı da qadınlara xas olan, qadınlara aid olan heyz və nifas qanının çıxması. Və sonra da qeyd elədik ki, orucu pozan bu amillər yalnız 3 halda orucu pozur. Və bunlar da hansı hallardır? Birincisi, bilməlidir insan. İnsan əgər bilirsə ki, bu orucu pozur və onu eləyir, onda orucu pozulmuş sayılır. İkincisi, xatırlamağı. Yəni, insan xatırlayaraq eləyərsə bu şeylərdən birini, onda orucu pozular. Yox, əgər unudub eləyərsə, onda orucu pozulmaz. Və üçüncüsü isə, öz xoşuyla, öz ixtiyarı ilə eləsə, əgər kimsə onu məcbur eləyərsə bunu eləməyə, onda orucu pozulmur. Və bu üç şərt, 6 orucu pozan amildən ilk 5-inə tətbiq olunur. Çünki sonuncusu, 6-cısı heyz və nifas qanı bu şərtlərə baxmır. Və əgər qadın, məsələn, misal gətirək ki, qadın iftar vaxtı azan verilərkən qan görərsə özündə və lakin başa düşərsə ki, yəni dəqiq bilərsə ki, bu yəni indi çıxan qan deyil, yəni bir müddət öncə, 10 dəqiqə, 15 dəqiqə öncə baş vermişdi, onda baxmayaraq ki, o qan çıxan anda bundan xəbərsiz idi, lakin buna baxmayaraq yenə də orucu, o günün orucu sayılmır və həmən günün əvəzinə bir gün Ramazandan sonra qəza orucu tutmalıdır. Lakin qalan 5 şərtlər isə, daha doğrusu amillər isə, orucu pozan amillər isə bu 3 şərtə bağlıdır. İndi isə gəlin bu 3 şərtin dəlilləri ilə tanış olaq. Birinci şərt dediyimiz kimi elmdir, yəni bilməsi. Əgər cahil olarsa, yəni bilməzsə ki, bu şey orucu pozur və onu eləyərsə, onda həmən insanın orucu pozulmur. Çünki Allah Taala Bəqərə surəsində buyurub, Rabbənə lə tuəxidnə innəsinə əv əxtənə. Ey Rəbbimiz, bizim unutduğumuz və səhvən elədiyimiz şeylərə görə bizi cəzalandırma. Və hədisdə gəlir ki, Allah Taala buyurur, qad fəəlt, artıq elədim. Müslimin rəvayət elədiyi hədisdə. Yəni, Allah Taala müsəlmanların bu duasını qəbul edib və müsəlmanlardan onların bilməyərəkdən, unudaraq etdiyi şeyləri, yəni qəsdən etmədiyi şeyləri Allah Taala onlar üçün keçib. Və həmçinin Əl-Əhsəb surəsi 5-ci ayədə Allah Taala buyurur ki, وَلَيْسَ عَلَيْكُمْ جُنَاحٌ فِي مَا أَخْطَأْتُمْ بِهِ وَلَكِمْ مَا تَعَمَّدَتْ قُلُوبُكُمْ Sizin səhvən etdiyiniz şeylərə görə günahınız yoxdur, lakin qəlblərinizin qəsd etdiklərindən başqa. Yəni, Allah Taala qəsdcə edilən şeylərə görə insanı cəzalandırır. Lakin bilməyərəkdən etdiyinə görə yox. Və bu şərt istər şəri hökmdən cahil olsun, yəni istər bu şeyin orucu pozduğunu bilməsin, İstərsə də ki, haldan xəbərsiz olsun. Məsələn, vaxtdan.
orucun girməyinin vaxtını bilməsin və ya günəşin artıq çıxdığını bilməsin. Məsələn, zənn eləyir ki, fəcr hələ çıxmayıb, yer içir. Məsələn, saatı xarab olub, saat qoşub və onun hesabladığı saatda, yəni onun baxdığı saatda əslində fəcr çıxandan yarım saat sonranı göstərir, məsələn. Və bu yarım saat ərzində o yiyib içib. Bu halda biz deyirik ki, onun orucu pozulmur, orucuna davam eləyir. Niyə görə? Çünki onun bu elm şərti yox idi. O, vaxtın girməsindən xəbərsiz idi. Və həmçinin günəşin batmasına da bunu tətbiq eləmək olar, bu misalı çəkmək olar. Bir insan elə bilir ki, günəş batıb və orucunu açır, lakin sonra da ona məlum olur ki, günəş hələ batmayıb. Lakin bu halda vacibdir ona bilən kimi orucuna davam eləsin və əgər hətta ağzında yediyi nəsə var idisə, onu çıxartsın. Yəni, bilən kimi artıq bu üzr ondan qalxır. Və buna dəlil iki səhihdə, yəni Buxari və Müslimdə Ali ibn Hatim radiyallahu anhu rəvayət edir ki, Allah Taalanın Bəqərə surəsindəki 187-ci ayəsi nazil olanda və bu da ayə hansıdır? Allah Taala buyurur ki, ağ sap, qara sapdan seçilənə qədər yeyin için. Yəni, dan yeri söküləndə ağ sap, qara sapdan seçilənə qədər yeyin için. Bu ayə nazil olanda Ali ibn Hatim radiyallahu anhu iki sap götürür. Sap da deyilmir buna, yəni eyqal deyilir. Bu da dəvələrini bağladıqları iplər. İki ip götürür, birincisi qara, o birisi isə ağ və onları yastığının altına qoyur və başlayır baxmağa. Və o vaxta qədər yer içir ki, o ağla qara ipi ayırt elə bilsin. Və ayırt edən kimi yeməyi tərk eləyir, imsak eləyir. Və səhər gedir Peyğəmbərimizin yanına, sallallahu aleyhi və səlləm, və ona elədiyini xəbər verir. Peyğəmbər sallallahu aleyhi və səlləm ona deyir ki, onda sənin yastığın çox genişdir. Çünki ağ xət və qara xət sənin yastığındır. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm ondan zarafat eləyir. Sonra da buyurur ki, ağ xət gündüzdür, yəni gündüzün ağlığıdır, qara xətti isə gecənin qaranlığıdır, qaralığıdır. Və ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm ona zarafat eləyir ki, əgər gündüz və gecə sən onları yəni yastığın altına qoymuşsansa, sənin yastığın gör necə də böyüdür. Və buna başa salır, sahabiyə başa salır ki, ayədə məqsəd bizim bildiyimiz ağ iplə qara ip yox, gecə və gündüzdür. Və bu hədisdən də bizə lazım olan yəni, mənası odur ki, yəni sahabi Ali bin Hatim şək yoxdur ki, bu iki sapı bir-birindən, bu iki ipi bir-birindən yalnız hava daha açıq olandan sonra ayıra bilərdi və artıq onda fəcr girmiş olurdu. Və buna baxmayaraq, Peyğəmbər sallallahu aleyhi və səlləm ona qəza etməyi əmr eləmədi. Bundan da biz götürürük ki, bir insan əgər bilmədən yeyərsə, yəni sahurdan sonra bilmədən yeyərsə və ya bilmədən iftardan qabaq yeyərsə, onda o günün orucu sayılır, bilən kimi amma dayanmalıdır yeməkdən, sonra da onun qəzasını tutmaq ona vacib olmur. Və başqa bir hədisdə, Səhih Buxarıda keçən hədisdə, Əsmə bint Əbu Bakır radiyallahu anhümə deyir ki, Peyğəmbərin sallallahu aleyhi ve səlləm vaxtında hava buludluydu, hava tutqunuydu və biz iftar açdıq. Yəni onlar günəşi görmədən, vaxtı bilmədən zənn etdilər ki, günəş batıb və iftara açdılar. Və sonra
günəş çıxdı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara qazanı əmr eləmədi. Yəni, orucları səhih sayıldı. Çünki onlar vaxtı bilmirdilər. Ər bilsəydilər, onda onları qaza eləmək vacib olardı. Və Peyğəmbər sallallahu aleyhi və səlləm onlara qaza etməyi əmr eləməsi bizə heç bir yolla gəlib çıxmayıb. Bu, yəni, əhəmiyyətli bir məsələdir. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləm onlara qəzanı əmr eləsəydi, onda mütləq gəlib bizə çıxardı, hansısa bir yolla da olsa, hansısa bir hədislə də olsa, bu məsələ gəlib bizə çıxardı. Lakin əgər bu hədis, yəni bu məsələ nəql olunmayıbsa bizə, biz bundan götürük ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onlara bunu əmr eləməyib. İndi keçək ikinci şərtə və ikinci şərt də yadında olmasıdır, xatırlamasıdır. Əgər insan unudaraq yeyərsə, içərsə və ya orucu pozan başqa şeylərdən birini eləyərsə, onda orucu səhihdir və qəza ona vacib olmur. Və bu da bayaq götürdüyümüz ayə buna dəlildir və həmçinin Əbu Hurayranın radiyallahu anhu Peyğəmbərimizdən sallallahu aleyhi ve sellem rivayət elədiyi hədisdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, kim unudaraq oruc olan halda yiyərsə və ya içərsə, orucunu davam eləsin. Çünki onu Allah yedirdib, içirdib. Yəni, onu yedizdirən də, içizdirən də Allahdır. Və bu hədis Buxari və Müslimdə keçir. Və Peyğəmbər sallallahu aleyhi və sələm bu hədisdə gördüyünüz kimi, orucu davam eləməyə əmr eləyir. Və bu da ona dəlildir ki, oruc səhihdir və onun qəzası yoxdur. Və onu yedizdirən, içizdirən də Allah Taaladır. Allah istəyib, onun yadından çıxıb və onu yeyib və içib. Və insan özündən aslı olmadan etdiyi şeylərə görə günah daşımır. Bu da Allahın ədalətini və bizə qarşı olan rəhmətini bir nümunəsidir. Lakin, yenə də bayaq dediyimiz kimi, əgər xatırlayarsa, xatırlayan kimi orucunu davam eləməli və əgər hətta ağzında belə olsa, nəsə olsa belə onu da çıxartmalıdır. Və bu üzürlər bilməmək, həmçinin yaddan çıxarmaq, məcbur olunmaq, oruc o vaxt pozulmur ki, onlar hamısı bu şərtlər mövcud olsun. Lakin bu şərt gedən kimi artıq insana vacib olur ki, orucunu davam eləsin. İndi isə keçək üçüncü şərtimizə. Və bu da öz ixtiyarı ilə məcbur edilmədən orucu pozan amillərdən birini eləməkdir. Yəni, oruc o vaxt pozulur ki, insan sadaladığımız amillərdən birini, əməllərdən birini öz xoşu ilə, öz ixtiyarı ilə eləsin. Amma buna məcbur edilərsə, onda onun orucu pozulmur və ona qəza vacib olmur. Və bunun dəlili, Allah Taalanın Ən-Nəhl surəsi 106-cı ayədən götürülüb və orada Allah Taala iman etdikdən sonra küfrə düşənlərin əzabını zikr edərkən qəlbi imanla sabit olanları, yalnız buna ikrah edilənləri, məcbur edilənləri istisna eləyir. Və deyir ki, İllə mən ukrihə və qalbuhu mutməinnun bil imən. Və əgər küfrə görə insan məcbur edilərsə, üzürlüdürsə, hansı ki Allahın dinindən çıxardır və insanı əbədi cəhənnəmə salmağa səbəbdir küfür, onda ondan aşağı, ondan kiçik olan məsələlər də daha layiqdir ki, insan o məsələlərdə məcbur ediləndə üzürlü olsun. Və başqa bir dəlildə odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, həqiqətən Allah ümmətimdən xatanı unutmağı və məcbur edilməyi, yəni günahını qaldırmışdır. Bu hədisi İbn-i Məcə, Beyhəqi rivayət eləmişlər və İmam Nəvəvi bu hədisə Həsən hökmünü vermişdi. Soruşa bilərsiniz ki, bəs necə ola bilər ki, insan orucunu açmağa məcbur edilsin. Buna ən bariz
misallardan biri də odur ki, kişinin öz həyat yoldaşını cinsi əlaqəyə məcbur etməsi. Ola bilər ki, bir qadının, Allahdan qorxan qadının, oruç tutan qadının əri fasiq olsun, günah əhli olsun və qadın oruc ikən, yəni fərz orucu tutmuşkən, Ramazan orucu tutmuşkən onu cinsi əlaqəyə məcbur eləsin. Bu halda təbii ki, ər böyük günah daşıyır, lakin qadın isə məcbur edildiyinə görə orucu pozulmur və sonradan orucunu davam eləyir və bu günə görə qəza orucu tutmaq ona vacib olmur. Həmçinin də insan dəstəmaz alanda özü bilmədən boğazına və ya burnundan su gedərsə və ya hər hansı bir başqa özündən aslı olmayan hallar baş verərsə, tüstü udarsa və s. özündən aslı olmadan bunların heç biri də orucu pozmur. Son olaraq, bəzi məsələləri qeyd etmək istəyirəm ki, bu məsələlər insanların bəzilərinə görə orucu pozmuş sayılır. Yəni, insanlar zənn eləyirlər ki, bu şeylər orucu pozur və bu şeylər baş verərsə, artıq oruclarını pozulmuş hesab eləyirlər və onun qəzasını tuturlar. Halbuki, bu şeylərin orucu pozması barədə heç bir dəlil yoxdur. Və bunlardan birincisi, sürmədən istifadə eləmək. Bu, orucu pozmur. Həmçinin gözə damcı tökmək. Hətta gözə damcı tökəndən sonra boğazda hər hansı bir tam dad gəlsə belə yenə də orucu pozmur. Çünki o nə yeməkdir, nə içməkdir. Ondan sonra qulağa da damcı tökmək, dərman tökmək orucu pozmur. Həmçinin hər hansı bir bədəndəki hər hansı bir yaraya dərman qoymaq da orucu pozmur. Çünki bunlar heç biri yemək və içmək hökmündə deyil və bunların orucu pozmasına da bir dəlil yoxdur. Və həmçinin bir çox insanın soruşduğu məsələ, insan, qadın yemək pişirərkən yeməyin dadına baxa bilər yoxsa yox? Məsələ belədir ki, əgər udmadan, yalnız ağzına yeməyi qoyaraq, sonra da onu tüpürürsə, yəni dadına baxmaq üçün, onda bir problem yoxdur, orucu pozulmur. Həmçinin ətir və ya buxur qoxumaq da, qoxulamaq da orucu pozmur. Lakin buxurda diqqət eləsin ki, onu ağzına və ya burnuna çəkməsin. Çünki alimlər deyirlər ki, tüstünün, buxurun kiçik hissələrdən ibarətdir, cisim sayılə biləcək hissələrdən ibarətdir. Və ola bilər ki, mədəyə onlardan nəsə getsin. Və insan buna gərək diqqət eləsin. Və buxur da, yəni, evi ətirləmək üçün yandırılan maddələrdən söhbət gedir və həmçinin onların hökmündə olan başqa şeylər. Və şək yoxdur ki, siqaret çəkmək də orucu pozur, batil eləyir. Və ondan da əlavə, insan günah qazanır ona görə. Və nəinki Ramazan ayında, başqa aylarda da müsəlman gərək bu pis vərdişdən əl çəksin və əgər indiyəcən bununla məşğuldursa, bunu eləyirsə, bu ay onun üçün fürsətdir ki, onu tərk eləsin, siqareti tərk eləsin və bir daha ona qayıtmasın. Sonra dəstəmaz alarkən suyu ağza və buruna alıb boşaltmaq, yəni mədmədə və istinşaq, bunlarda da çalışmalıdır ki, çox dərinə su almasın. Yəni, suyu çox almasın. Çünki onun içəri getmək təhlükəsi var. Və keçən dəfədə bir hədis oxumuşduq ki, Peyğəmbər sallallahu aleyhi və səlləm səhabiyə Ləqit ibn Sabara adlı səhabiyə dəstəmazı öyrədərkən ona belə buyurur. İstinşaqda, yəni buruna su alanda onu çox et, yalnız oruc olarsansa onu etmə. Yəni, oruc olanda istinşaqı buruna su almağı çox eləmək olmaz. Və bu hədisi də keçən dəfə də demişdi ki, səhihdir, Əbu Davud və Nəsəyi və başqaları rəvayət eləyiblər. O ki, qaldı dişləri sivakla, misvakla təmizləməyə, bu da orucu pozmur və bu bildiyiniz kimi sünnədir.
başqa vaxtlarda olduğu kimi Ramazanın gündüzlərində də bunu eləmək sünnədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, ümmətimə çətin olmasından qorxmasaydım, onları hər namazdan əvvəl dişlərini sivaklamağa əmr edərdim. Bu hədisi Buxari və Müslim və başqaları rivayət eləmişlər, səhihdir. Başqa bir hədisdə isə Amir bin Rabiə radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi saysız hesabsız qədər orucdu olduğu halda dişlərini sivakladığını gördüm. Dəfələrlə Peyğəmbər sallallahu aleyhi və səlləmin dişlərini orucdu ikən sivakladığını görür. Və bu hədisi də İmam Əhməd, həmçin İmam Əbu Davud və Tirmizi rəvayət eləmişdilər və Tirmizi onu Həsən demişdi. Həmçin İbn Həcar həsənləşdirmişdi hədisi. Diş məcunu ilə dişləri təmizləməyə gəldikdə isə Şeyx İbn Hüseymin rəhiməhullahın fətvasında deyir ki, oruç tutan kəs bacardığı qədər bundan çəkinsə daha yaxşıdır. Çünki məcunun dadı güclüdür və ola bilər ki, ağız suyu ilə və s. udulsun və sivaklamaq, yəni dişləri misvaqla təmizləmək onu kifayət eləyir, yəni. Ona görə də çətinliyi törətmir, yəni zəruri bir şey deyil. Ona görə də ən yaxşı odur ki, ondan çəkinsin. Həmçinin insanların bəziləri zənn eləyirlər ki, orucluykən çimmək, başdan su tökmək, sərinlənmək orucu pozur. Lakin bu da belə deyil. Onların heç biri orucu pozmur. Lakin diqqət eləmək lazımdır ki, insanın ağzından və ya burnundan içəri su getməsin. Əbu Davudun rəvayət etdiyi hədisdə Peyğəmbərin sallallahu əleyhi və səlləm bəzi səhabələrindən rəvayət edir ki, onlar Peyğəmbərimizi sallallahu əleyhi və səlləm istidən və ya susuzluqdan orucdu ikən başına su tökdüyünü görüblər. Bu hədisədə Şeyx Albani səhih deyib. Bu da ona dəlalət eləyir ki, orucdu ikən çimmək və ya başa su tökmək orucu pozmur. Həmçinin insanın ağzı quruyarsa, susuzluqdan yalnız ağzına isladıb, yəni su alıb, sonra onu tüpürərsə, o halda da, əgər udmazsa bu suyu, o halda da onun orucu pozulmur. Həmçinin çoxu astma xəstələrinin istifadə etdiyi dərmandan soruşur, yəni havadan ibarət olan dərmandan, hansı ki, sprey kimi ağza vururlar, ağız boşluğuna. Alimlərin fətvalarına görə o da orucu pozmur. Bu qədər. İnşallah gələn dərslərimizdə Ramazana aid olan, oruca aid olan başqa əhkamlardan, başqa məsələlərdən də danışarıq. Allahdan istəyirəm ki, Allah Taala bizi eşidib faydalanlardan eləsin. Allah Taala bizi öz dinində fəqih olanlardan eləsin. Allah Taala bu Ramazan ayında bizə sadiq tövbə nəsib eləsin və bizi günahlarımızı tərk etməyə müvəffəq eləsin və həmçinin sevdiyi və razı qaldığı şeyləri əməl etməyə müvəffəq eləsin və bu aydan bizi bağışlanmış halda çıxartsın. Subhanakallahumma bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.